Değerli dostlar, əziz məktəb kollektivimiz, bizə bugünkü şəraiti yaradan məktəbimizin direktoruna, Kəmalə xanıma təşəkkürümüzü bildiririk, bütün əməkdaşlara təşəkkürümüzü bildiririk. Əziz Nacidin anasına təşəkkürümü bildirirəm ki, bu gözəl görüş üçün, dəvət üçün təşəkkürümü bildirirəm. Və sizin hər birinizə, mənim özümə də, bütün Azərbaycanımıza, bütün Türk dünyasına bizə qələbə qazandıran, Azərbaycanımızı bütün dünyada tanıdan, 44 günlük müharibədə qələbəni bizə qazandıran və düşmənə qalib gələn şəhidlərimizin xatirəsini bir dəqiqələ sükutla yad edək. Bizə bu gözəl bir şəraiti ərmağan edərdir. Bizə taxtağımızı qaytardılar, bizim dəstəyimizi qaytardılar. Bizim düşmən taxtağında qalan torpaqlarımızı qaytardılar. Eşq olsun bizə şəhidlərimizə. Ruhları həmişə şad olsun. Sağ olun, var olun. Dəyərli söz adamları və əziz ədəbiyyat sevərlər. Ulu Öndər Heydər Əliyev hər zaman gəncləri Azərbaycanın ən böyük sərvəti hesab edirdi. O, gənclərə yalnız gələcəyin qurucuları kimi deyil, bugünün yaradan, düşünən və cəmiyyətə dəyər qatan gücü kimi yanaşırdı. O, gənclərin elmə, ədəbiyyata, incəsənətə və mədəniyyətə marağını hər zaman dəstəkləmiş, onların azad düşüncə ilə yaradıcılıqla məşğul olmaları üçün geniş imkanlar yaratmışdır. Bugün biz mərkəzimiz üçün əhəmiyyət daşıyan qürur verici bir hadisənin şahidiyik. Gənc istedad mərkəzimizin yetirməsi Əli Sacid Həşimzadənin Mısri Çuz, Hisslərin Düşüncələri adlı ilk şeir kitabının təqdimat mərasiminə toplaşmışıq. Bu kitab sadəcə şeirlər toplusu deyil. Bu kitab bir gəncin daxili aləminin, hisslərinin və düşüncələrinin səmimi etirafıdır. Hisslərin düşüncələri oxucunu duyğularla düşünməyə, düşüncələrlə hiss etməyə dəvət edir. Burada sevinç də var, kədər də, suallar da var, cavab axtarışları da. Ən əsası isə səmimiyyət var. Əli Sacid öz şeirlərində sözün gücünə inanır. O, gənc yaşına baxmayaraq, insan ruhunun incə məqamlarına toxunmağı bacarır. Onun misralarında gəncliyin axtarışları, ümidləri və bəzən də səssiz harayları duyulur. Bu isə əsl poeziyanın başlanğıcıdır. Bugün biz gəncliyə verilən dəyərin, inamın və ümidin canlı nümunəsini görürük. Bu dəyəri hər zaman öz əməli ilə sübut edən bir insan var, mərkəzimizin direktoru Kəmalə xanım Abdullayeva. O, hər bir gəncin daxilində gizlənən istedadı görməyi və onu üzə çıxarmağı bacarır. Əziz tədbir iştirakçıları, gəlin sözü bugünün səbəbkarı Əli Sacid Həşimzadəyə verin. Пройти ли тупик и о нем забыть? Хочу творить, чтоб донести, ведь чувство смысл носит, чтоб грехи за собой вести, те грехи, что меня уносят. Но ради кого и чего ты не признал мирских границ, просит пустой от того, что не познал любви на реснице. Кто слез не носил на ресницах, кто слез не носил на ресницах, кто не платил за любовь с собой, тому не понять лишь и цены дороги такой. olan fotolarından hazırlanmış küçük video çarpı izleyin.
mükafatı laureatı, prezident mükafatçısı Əzizə Ağa Hüseyin qızı və eləcə də Çox təşəkkür edirəm. Əl-Sacidin uşaqlıq xatirələri göstərilən bir balık görürəm. Hər kəsin uşaqlıq xatirəsi var. Musiqi varsa, musiqi buraxmaq. Əziz məktəblilər, əziz müəllimlər, mənim üçün bu təhsil ocağı o qədər doğmadı ki, sizin hər birinizi görüncə, məni Əl-Sacidin anası qarşılara gələndə, mənim üçün o qədər doğmadı bu məktəb ocağı. Bura doğan da ocaqdır. İşte ocaqdır, ana ocağıdır, tempır. Mən öz uşaqlığımı xatırladım. Saqqalın ağasından çıxdığını mən fikirlərdən sözüm, gözlədim mənim. Bax, bilmirəm yaxşı neysədir, ancaq duyğular o qədər doğmalı ki, o qədər əzizdir ki, mən sadəcə mənim gələn dostum. Çok sağ olun. Ben de kendisiz, ben de hislərə qoydum. Güzel balam, sənin bu sağ əlin var olsun ki, o şeiri yazan əllərin var olsun. Doğrudan da mən çox şad oldum ki, məni bir gözəl bir məclisə dəvət elədiniz. Mən bilmirəm hardan başlayayım, mən bilirsiniz də, şairlər Laməkənov var. Şairlərin sözləri o qədər çoxdur, bilmirlər hardan başlasınlar. Elə qoy elə buradan başlayaq. Mən sizin hər birinizə Azərbaycan Yazıçılar Birliyinin çoxmillik ordusundan, şairlər ordusundan, yazıçılar ordusundan salamımı gətirmişəm. Məni bura nümayəndə kimi göndərən dəyərli xanım, gözəl yazarımız, 24-dən çox kitab müəllifi olan gözəl şairimiz Qazax torpağının yetirməsi Azərbaycan Yazıçılar Birliyinin üzvü, Dünya Türk Qadın Yazarlar Birliyinin sədri, ümumiyyətlə Türk dünyasında imzası tanınan Gülamay xanım Murad dəvət eləmişdi və dedim ki, işim çoxdur, çatdıra bilsəm gedəcəm. Ancaq Vəfat xanımın zəngindən sonra mən dəqiqləşdirdim ki, mən bura gəlməliyəm. Və mən gəlməliyəm, mən bu gözəl bağlamın da tərifində iştirak eləməliyəm. Çünki mənim həyat yollarında heç kəs mənim qanadımdan yapışmayıbdır. Mən, necə deyərlər, öz gücümə cırmaq gəlmişəm bu mərhələyə. Hərdə mənim Azbəyət xanım mənim adımın yanından titrlər yazdırmaq istəyir. O titrlər mənim üçün heç nədir. Bir dənə Əzizə Ağa Hüseyin qızı. Həyatda insan ancaq yaxşılıq qazanır. Savadı ilə, qabiliyyəti ilə, bazarlığı ilə. Ta o öləndə oraya yazmırlar. Xalq artisti, kimlər, titrlər hansı qalır öndə. Onun yaxşılığından, yaxşı adam olmağından danışılır və bir dənə oraya yazmış ki, Əzizə Ağa Hüseyin qızı. Sizin hər birinizə gözəl ömür arzulayıram. Xeyirxahlıq arzulayıram. Həmişə xeyirxah olun. Bugün kitab başda demək olmasa, bu kitab Əl-Sacidin həyata ilk vəsiqəsidir. Kitab çap eləmək, onun müəllifi olmaq. Bilirsiniz, nə qədər qürur vericidir. Mənim ilk kitabım çap olunanda onu nəşriyyatdan evə gətirdim. Elə bilirdim ki, hamı bilir ki, mən kitab çap eləmişəm. Hamıya kitab bağışlamaq istəyirdim. Sevinə, gülə-gülə. Sonra özümə deyim, mən nəyə gülürüm, mən nəyə gülürüm. Ancaq o qədər fəyətlənmişdim ki, uzun illərdən sonra mən 2006-cı ildə, 2005-ci ildə ilk kitabım çap olunub. Uzun illərdən sonra, yəni tələbəçilik, ailə qayğıları, çətinliklər, imkan verməyib ki, bizim kitabımız işığımızı görsün. Ancaq bugün neçə yaşım var? 18 yaş. Alqışlayın bu kitabımı. Və bu, Əl-Sacidin ilk uğurudur. Mən təsəvvür edirəm ki, mənim yaşıma gələndə Əl-Sacidin görünüşünün kitabları olacaq. Doğrudan da, alqışlayıram sizi. Anası dedi ki, sevgilən yazır. Sənin adresi görüm yenə də. Sevgi şairlərini sevirlər, həyat sevgi üzərində qurub deyirlər. Bizim tanıdığımız şairlərin də əksəriyyəti sevgidən yazırlar. Sevgidən yazan şairlər həyatda həmişə yaşayırlar. Ölsələr belə, dünyasını dəyişsələr belə. Nüsrət Qəsəməlindən belə, Akif Səməddən belə, Məhməd İsmaildən belə, Sənət Vurğundan belə, bütün şairlərimizin o sevgi şeirləri bu gün də dilər əzbəridir.
Rüstəm Kəsəməni deyir ki, hələ eniş yoxuşlu yollar yormayıb səni. Bir bələyişən anine gəzməmsən sənəni, birine körün verib istirab almamısan, bu körünlü əzabdan xəbərsizsən hələ sən. Məhəbbətin qədrini axı hardan biləsən. Sənə xatirə deyil, düşən yarpaq solan gül, gecələr oyaq qalıb, gözü yaşla dolan gül. Dünya hələ sənindir, şadlan, dolan, oyna, gül. Bu həyatı özgələ duymamısan hələ sən. Məhəbbətin qədrini axı hardan biləsən. Uzun bir şiirdir, vaxtınızı almaq istəmirəm. Mənə meydan verirsə yenə deyək o şeirlərdir. Ancaq mən istəyirəm ki, bugün bizi öz sözünün işığına dəvət edən Əl-Sacidin tədbirində özümün bir söz şeirini söyləyeyim. Və yazmışım ki, Əl-Sacid, başıma dolanır pərvanə kimi, ağlımı başımdan alırsan ay söz, sinəmdə çırpınan odlu qəlbimi alıb əllərində çağırsan ay söz. Bir anda ruhumu uçurdub göyə, hezalar, misralar, söz yeyə, bu fani dünyada yaşayıb deyə, məni də baş-başa qalırsan ay söz. Qəlbin çürəsinə ayaqla düşdüm, kanlı dərgahından ruhuma köçdüm, sinəmdə ködərdin, sinəmdə düşdün, dilimin ucunda yanırsan ay söz. Uçub getsən əgər, ürək dağılsan, sehirli bir aləm, qəlbi çağırsan, doğmasan, hamıdan mənə yaxınsan, qəlbimin elində qalırsan ay söz. Sinəmə çırpılan dağlarsan, nəsən? Qeyddən ruhuma dolan nəğməsən, bəlkə söyləyəsən, hardan gəlirsən? Bəlkə diyarlanda bir tütək səsi, bəlkə də çiynimə qonan mələksən, bəlkə də çiynimə qonan mələksən. Şairləri o həmişə ilham tərsin, başının üstündə olur. Həmin o ilham tərini mən sizə arzulayıram ki, heç vaxt sizi tərk eləməsin, Əl-Sacid. Və bir gün bu söz mənim başıma o qədər oyunlar açıb ki, bir gün ədəbi məclisdən evə gec qayıtmışdım. Ömürkün yoldaşım, rəhmətli Şamo müəllim, mənim doğmalar tanıyırlar, mənim yoldaşım yaxşı vəzifələrdə işləyirdi, gözəl bir ziyan bir insan oldu. Xəstəlik qapısı qaldı. Mən iş yerlərimi həmişə ona oxuyardım. Bir gün evə gec gəlmişim, bir gün şahsanlar ədəbi məclisdən gəldim, qapını döyəndə belə qapını açdı. Hoş geldin demədi, yəni üzün çevirib getdi. Dedim, Allah sənə qurban olum, bu şeiri mənə vermişsənsə, bu yerdə də məni sevsinlər, məni bu şeirimi əzizləsinlər və məni bu üzlə qarşılamasınlar. Və rəhbərxan keçdim, elə orada bir şeir yazdım. Yazdım ki, dünənlər üzümə baxmırsan mənim, ədəbi məclisdən gec qayıtmışam, gec gəlib bir körünü incitdiyim üçün ürəyi qəmimlə ovundurmuşam. Bəs kimə söyləyim? Kimə yalvarım, içində hönkürür sönən evidim, bu qarib şəhərdə qohum evi yoxdur, bu qapıları üstünü gedim. Dönürəm özümə, sual verərək, dərdini söyləyim, söylə bəs kimə? Astaza döyürəm sinə qapımı, küsülü gedirəm şeirlərimə. O məni doğma tək baxır bağımına, silir göz yaşımı, silir durmadan. Görəsən dünyada belə qayğıkeş, belə bir vəfalı varmı bir adam? Balıq tutulan ayrı yaşayar mıyız? Bu sonsuz ünvanda balıq kimiyəm, İlham tilovunu vurur hər gecə, misralar ağzında bir quru yeməm. Nə olar, bu ünvanda qanat çıxarmağa, tək bizə sözünə meydaşam sənin, ürək sındırmağa, nə var ki bir də, yaşat bir şairi atsın vətənin. Mənim cismim də söz, ruhum da sözdür, sözlə qanatlanıb, sözlə uçuram, qarşımda al maraq, əlimdə qələm, yeni zirvələrə yollar açıram. Dünəndən üzümə baxmırsan mənim, məndən gen gəlirsən yenə birlərək, qısqanma bu yerə, bu göyə məni, səni də sevirəm, şeirlərim tək, səni də sevirəm, şeirlərim tək. Nasıl benim ülkeden yedim ama siz bu şehirlerle sözü nasıl manasında? Əl-Sacid, mənim danışıqda sən oldun. Değerli dostlar, değerli müəllimlər, məktəbin direktoru Kəmalə xanımı salamlayıram, alqışlayıram. Değerli müəllimlərimizi, bu tədbiri araya əsliyə gətirən səbəbkarların hər birinə təşəkkürümü bildirirəm. Məktəbdə ədəbi görüş təşkil eləmək hər kəsə müəssər olmur. Hər kəs də bacarmır belə verişlər təşkil eləmək. Çünki bu tədbirləri ömür boyu aparmışam. Bu
pərdə arxasında o kadar ağır işler var ki, bu tədbir ortaya gələnə qədər, bilirsiniz nə qədər ağır işler olur, onu mən bilirəm. Sizi alqışlayıram. Bir alqış gəlsin o mələklərimizə. Və bir sayılı, bir nömrəli Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin kollektivi də, ümumiyyətlə o sayılar nə qədər ki var, 5 sayılı, 8 sayılı, neçə sayılı, hamısı mənim üçün çox olmalıdır. Çünki mən özüm də Bakı Baş Təhsil İdarəsi üzrə 22 sayılı Yaradıcılıq Mərkəzində, Xətai rayonunda bizim o müəllim də burada məni tanıyır. Alqışlayıram Bəhruz müəllimi. Mən Yaradıcılıq Mərkəzinin bədii qrayət rəhbəri olmuşam, uzun müddət başqa sahədə də çalışmışam. O mənim ən çox sevdiyim bir peşə oldu. Bədii qrayət üzrə dərnək rəhbəri olmuşam. Mənim şagirdlərim o qədər gözəl şeylər əzbərləyirlər ki, bunlar Qeyrət Əliyev sarayında da, İcra Hakimiyyətinin tədbirlərində də, məktəb tədbirlərində də o qədər ürəklə danışırdılar ki, onların neyisi göz yaşını saxlaya bilmirdi. Bir gün evlatlardan buradaydı da, uşaqların müsabiqəsi kesildirdi. Mənim şagirdlərim də orada deyəsən Xocalı hadisəsi ilə bağlı bir şeydi. Uşaqlar bir şey söylədilər. Dedilər ki, münsiflər dedi ki, bu uşaqları kim hazırlaydı? Mən biraz gizləndim ki, yəqin ki, uşaqların nöqsanı var da, qabağa çıxmağa da eləmədim. Məktəbdə də hamı istəyir ki, yaxşı olsun. Dedilər, təkidlən ki, kimdir bu uşağı hazırlayan? Qəmbər mənim tanıyırsınız da, Qəmbər mənim dedi ki, rəhmətlik, çox gözəl bir müəllimimiz oldu. Dedi ki, burada şair xanım var, Əzra xanım, Əzra Aşəy qızı, onun şagirdləridir. Biraz ürəkləndim, durmayaraq, dedi, almışlayım bu xanımı, ay xanım, siz hansı bir əngəlsizsiniz, ödürsünüz edir. Uşaqlar məndə də Allah'ın şeylər deyərlər. Yəni, hər şeyləri ürəklə yiyəsən, yazanda da, oynayanda da, hətta yemək yiyəndə belə ürəklə, iştahla yiyəsən ki, o sənə rus olsun. Həyat budur. Həyat gözəllik tələb edir. Ekran gözəllik istəyir. Və bizim bu ekranımızın gəzəyi olan bugün təzid nə vaxtsa da sizin qəlbinizin yaddaşında qalacaq, tariximizdə qalacaq, poeziyamızda qalacaq bir şairlərimizdən olacaq. Və onun iki kitabı rus dilindədir hələ. Görün, inşallah ki, tərcümələrində olacaq, Azərbaycan dilində olacaq. Mən sizi alqışlayırım, əsasən. Sənə uğurlar arzulayıram. Nə yaxşı ki, mənə qismət oldu, sənə Azərbaycan Yazıçılar Birliyindən himayədə kimi mən uğurlu yol arzulamaq. Mənim üçün çox belə möhtəşəm bir gün oldu ki, sənə mən uğurlar arzulayıram. Çünki mənim əlim və ayağım da çox yüngüldür. Mənim dili də yüngül, həmsə deyir, köpək qız, mənim qalanmaz bu işin yüngül olsun. Yəni, mənim əlim ayağım çox yüngül, bizim adət ənənələrimiz var, yəqin bilirsiniz. Filankəs qalanmazsınız, işim düz gəlmədi. Yəni, mən onlardan deyilim, yəni mən söz adamıyım. Tanrıya, sizdən bir qarışda yaxın adamam. Ona görə də mənim alqışlarım həmsə gecir. Sizin hər birinizi Tanrıya tapşırıram. Sizin hər birinizin qəlbində Tanrı sevgisi olsun hər zaman. Dəyərli dostlar, dəyərli məktəblər, dəyərli qonaqlarımız, dəyərli analarımız, müəllimlərimiz, sizin o dərs edilmiş şagirdlərin önündə həmsə Tanrı alqışları olsun. Güneş olsun hər zaman. Mən bu gözəl balama uğurlar arzulayıram. Can sağlığı arzulayıram. Həyat yollarında heç zaman kötülənməsin. Qoyun, yaxşı insanlar çıxsın hər zaman sizin qarşınızda. Yaxşı insanlar insanın varı dövlətidir. Mənim 2015-ci ildə yaxşı ki, o yaxşı insanlar mənim qarşıma çıxdı və kitabımın birinə ön söz yazdılar. O, mənim həmişə hörmət bəslədiyim Musa Yaqubdur. Dönemindən sonra ona baş qərarı verirlər və sağlığında gərək insanlara qiymət verilsin. Neynirəm o tordan sonra qaraları? Bu müsafatların hamısını aldı. Ancaq o bizim yanımızda Musa Yaqub kimi qaldı. Mənim kitabıma ön söz yazıb, onun göz yaşını doğmaq olmur. Musa Yaqub yazdı ki, təmizlik günündə çinər çölsənən, məktəbin çiynində durar bu həyat. Ulu təbiyyətin yaman təsisin, yaxşı adamları biraz çox yarar. Bir yuva qarışqa, süfrəsi birdən yer bahara çıxar salamat. Ulu təbiyyətin yaman təsisin, yaxşı adamları biraz çox yarar. Bu qanalar dərələr çiçəkdir eynən, bahara ömür verir, araya qanat. Ulu təbiyyətin yaman təsisin, yaxşı adamları biraz çox yarar. Yaxşı adamları biraz çox yarar. Çox sağ olun. Yəni, ömür yollarında sözün işini yandan insanlar var olsunlar ki, genç də
edirəm. Özümün zəhmətimlə, özümün zəkamla, özümün sözlərimlə və ya duyğularımla yol gedirəm. Şairlər Məmədxanovlar. Hatta olsam belə, dualarım səninlədir. Sənə can sağlıq arzulayıram, gözəl balam, uğurlar arzulayıram. Arzular sonsuzdur, yəni söz bitmir. Ben bir şey seviyorum. Heç olsun sənə. Ben istedim, ben de seviyorum. Sana deyil mi? Öpürəm, yoxsa danışmayayım. Biz ne biliyorsunuz? Danışmıyorum. Ben siz onun için yarattım. Qonaqlarımız da var. Siz danışın. Hələ də danışacağıq. Yüreğinizdə olur. Şuraya gəldim. Mənə elham verir bir şey görürsünüz. Təşəkkür edirəm sənə, qoy qonaqlarımız danışsınlar. Qalsa əgər yenə ikincisində də yenə mən danışmağı söz verirəm ki, danışacağım yenə. Buyurun, təbrik edirəm səni bir daha. Öpürəm oğlum. Hepinizə alıb özlüyünə məsul olanım. Həmsə yaxşılığı əsirgəməyin insanlardan. İnsanın köməyi olanda daha gürürlü olur, daha möhkəm olur. Ayağının yeri daha möhkəm basır. Heç vaxt təkləməyin. Sağ olun, var olun. Hər birinizi barmağına basıram. Öpürəm. Var olun. Gəlin sözü verək. Ona ilk dəfə, yəni Əli Sacidə ilk dəfə qələm tutmağı öyrədən mərkəzimizin əməkdaşı Natalla xanım Qasımovaya. Mikrofon verir. Mikrofon biraz. Buyurun da. Ben seni tebrik ederim Ayşe. Ben çok seviyorum. Sen layıklı bir evlat. Sen benim yanıma gelende balaca sevgi dolu bir uşağıydın. Sevgi o vaxtdan uzaqlaşmışsın. Ben seni belə hatırlamışam. Sonra seni büyük görende belə başka biri oldu. Çünkü bu uşaq birdən-birə bu boyda oldu. Maşallah. Uşaqlıqda da sevgi dolu bir belə başka cürə sevgisi var. Hamını da seviyorum. Hansı mərhələ gəlirdi, hamını da seviyorum. Ben seni tebrik ederim. Akıl yok. Çok sağ olun. Bu elə belə bir adım. Ama bunun ben başka şeyler de gözlüyorum. İnşallah. Həmişə ulduz gibi parla. Çok sağ olun. Parla. Səni tebrik edirəm. Bir dəqiqə gözlə. Ой, Наташа, не стоит. Именно, я думала, что тебе подарили. Спасибо большое. Аплодисменты. O acele. Bayaq qeyd eləmişdik, burada Əli Sacidin sevimli digər müəllimləri də iştirak edir. 282 nömrəli məktəbin müəllimləri Rəna xanım və Reyhan xanıma söz vermək istərdik. Прежде всего я хочу поприветствовать всех собравшихся в этом зале, сказать всем спасибо. Сказать Али Саджиду спасибо за приглашение, мы тронуты все. По праву Али Саджид, он в школе всегда мы его знаем как большого комика. Вот сейчас он растрогался, и очень так, я вижу его состояние, но на самом деле я не представляла, что он может писать такие стихи. И как-то он раскрылся, рассказал о своих чувствах и показал свои стихи. И когда я его послушала, я сказала, что Али Саджид, ты будешь настоящим поэтом. Из тебя выйдет настоящий, да, поэт. Что и подтвердилось. Это очень искренний человек, это очень человек любящий, человек, у которого такие чистые чувства. И только такой человек может написать вот такого рода стихи.
Я поздравляю тебя с твоим успехом. Пусть эта книга будет детищем твоим, чтобы ты в будущем писал еще больше таких книг и радовал всех читателей, друзей, своих родственников, нас. Мы тоже гордимся тобой, что сейчас слышим, что уже у тебя издается книжка. Со стороны мы уже видим, что ты добился успеха. Тебе больших творческих успехов. Поздравляю тебя. Спасибо большое. Dersini en çok okuduğum merdiven çıkış ehliyeti. Almışlar. Ben sadece riyazet sözünü heç vaxt tutmadım. Ancaq ədəbiyyatla danışır. Yəni sadəcə gələndə o bizim məktəblərə bir gəldi. Aşağısı. Gəldi sanki cevabına çıxdı. Qarşılıq uşağı çox tanıyırdı. Sonra yavaş-yavaş başa düşdüm ki, bu uşaq yazır dərsdə, nəsə yazır. Həmşərində bulaqlar. Bulaqlar nəsə gəldim bulaqlar. Klasik. Köhnə bulaqlar olurdu. Nəsə ürəyə qaçırdı da, dağ gətirirdi, göstərirdi. Sərtləşirdi müəllimlərdən. Bəli, bəli. Yaşayacaqım. Babam analog yüzündən Bəli, qəzəldən. Ben başlaydım, o devam edirdi. Riyaziyyatdan başqa hər şeydən danışmışdı. Нас связано все, кроме математики. Все связано, кроме математики. Ancak Riyaziyyatdan bir də riyaziyyat danışmadı. Qismət olmadı, eyvallah. Mən sənin bu inşaatım olur. Sən həyatda, qabaqdan yaşamalar. Bir də mən səndən əvvəl. Burada bir nə? Bilmirəm, mən hələ birinci dəfə gördüm. Nənənin burada çox bir nədə görmüşəm. Birinci dəfə. Bilmirəm hansıda nənəsi. O qədər bu uşaq nənəsi çox istəyirsin. Mən həmişə bir heyran qaldım. Sevə-sevə nənəsindən danışdım. ben ikisi de Bilmirəm, ikisini də həmişə bilmirəm. Nənələrin ikisi də çox gözəldir. Sağ olun, Allah sizə ömür versin. Ben. Buyurun, buyurun. Bu hər ikisinin arasında o güzel sevə-sevə, əzizləyəsə, mən belə çox... Hamısı da yanındadır. Hamısı yadımda qalan şeylərdən danışır. Çoxdan ayrılmışdır, Yine də sənin birinci adımındır, ilk kitabını təbrik edirəm. Uğurlu olsun, davamlı olsun, daha qalmış davamlı inşallah. Allah bize ömür versin. Kalın olmasın. Təbrik var, imamın var, gözünüzdən. Gələyiniz olsun. Çok sağ olun. Salamlayıram. Mən sadəcə fizika müəlliməsi olmuşam, sənətlərdə dərs keçmişəm. Və o vaxtdan bilirdim ki, bu uşaqda istedad var. Təbrik edirəm sənə. Yarıcı həyatında, onlar ardından hər zaman yükseklərdə olasan, yükseklərdə olasan. Biz də baxaq səs verək sənə. Çok sağ olun. Var ol, çok sağ olun. Alışlar. İndi isə sözü verək, Əzmacidin bu Mısırcız kitabının ərsəyə gəlməsində ona böyük dəstək olan mərkəzimizin əməkdaşı yazar Fatihə Xanım Sultanova. Mən də çox şadam ki, bu tədbirdə iştirak edirəm. Ona görə ki, əvvəla çox xoşbəxtəm. Çünki belə bir gəncin, belə bir yeniyetmənin yetişməsində burada görünəcə insanların rolu var. Bir fərqi yetişdirmək üçün nə qədər pedagoglar əlləşdirir, çalışır. Deməli, bu bizim zəhmətimizin bəhrəsidir ki, bizim mərkəzdə belə gənclər yetişir. Çox xoşbəxtəm ona görə ki, Vəfa xanım mənə gəldi, birdən bir təklif elədi. Mesela dedi ki, El-Sacid'in kitabına siz resim çekmelisiniz, illüstrasyon çekmelisiniz. Onu təklif etdim. O dedi, ben burada razılaştım. Yani burada başka şey ola bilmez.
ərsəyə gəlməsində, gələcəkdə tanınmasında bir şair kimi, bir yazıcı kimi, əgər mənim cüzi bir rolum olacaqsa, onda nə xoşbəxt mənəm. Tabii ki olur. Ona görə də bu məclisdə olmağımdan, iştirak edilməyimdən çox şadam. Kitabımızın çıxmağından çox şadam. Birgə əməkdaşlığımızdan çox razıyam. Mən o şeirləri oxuyanda həmən o dəqiqə xatırladım ki, o şeirləri mənə göndər, bir görür orada nədən çəkildə söhbət, bilim mən nə çəkiləyəm. Baxdım, gördüm ki, doğrudan da bu sevgi şeirləridir. Əlbəttə ki, bu yaşda başqa bir yazmaq da olmaz. Əsl vaxtıdır, zamanıdır yazmanın. Bütün şairlər belə başlayır. Mən özüm də bir növ şairəyəm, rəssam olmaqla yanaşır. Mən bilirəm o yaradıcılıq prosesi hansı nüanslardan, hansı məqamlardan keçir, o kitablar necə ərsəyə gəlir. Ona görə də mən həmkarımı çox gözəl başa düşürəm. Ona gələcəkdə böyük uğurlar, nailiyyətlər, həyat yolunda bundan daha böyük uğurlar, nailiyyətlər arzulayıram. Şeirlərlə tanış olduqca baxdım, gördüm ki, haradasa burada nəsə mənə Yesenin xatırlatdı. Yesenin xatırlatdı, onun dərs xəttini, onun yaşadığı o hissləri xatırlatdı mənə. Mən sənə arzuluyorum ki, Əlsay, Yesenin kimi məşhur bir şair olsun, inşallah. Amma onun tarihini yaşamayasan, sənin tarihin, bəxtin işıqlı olsun, nurlu olsun, yolun açıq olsun yazsa. Və biz də bu yolda əgər sənə bir köməyimiz dəyəcəksə, biz xoşbəxt bəxtəvər insanlarız. Sağ olun, çox İndi isə sözü verək, Əziz Sacidir, əziz dostu, bunu xüsusilə qeyd edərik ki, əziz dostu Nəzrin xanıma. Buyurun. Alkışlarınızı Nəzrin Konsu görmüyor. Her zaman benim yaratıcılıkta destekleyip да, можно на русском. Не торопись. Ну, я тебя поздравляю. Я знаю, что Эльсадик постоянно, каждый день писал. Он думал, когда ему грустно, когда ему хорошо, он писал. Я его всегда поддерживала, не только я, все его друзья. Я просто ему желаю удачи, чтобы у него было еще больше книг. Мы его поддерживаем. Так что Александр писал про любовь, а вот когда у него не бывало настроение, он всегда находил какую-то поддержку в своей жизни. И это была его любовь к чему-то, кому-то. Стимул, да, какой-то? Да, стимул. То есть у него была цель написать эту книгу, чтобы все могли читать его стихи. И когда у нас были какие-то сложные моменты в жизни, мы понимали, что не только какие-то ценности денежные или другие вещи нас могут поддержать в этой жизни. То есть мы должны сами найти какую-то любовь к себе. То есть и это будет нашей целью жизни. Самое главное. Да. Самое главное. Аплодисменты. Və tək kimsə əsərcilərə söz olar dostlarına, yoxdursa özü, əgər yoxdursa özü bir dostu, yeni məzələrə veririk sözü. Сегодняшний день для нас это очень важный день. Мой брат, самый лучший, самый первый книга в своей жизни. Я поздравляю тебя, желаю тебе самых больших успехов в твоей жизни. Я счастлив, что мы с тобой поедем. Я вижу в тебе самое лучшее будущее, самое лучшее поехать именно в тебе. Я поздравляю тебя еще раз, желаю тебе еще много. Спасибо. Аплодисменты. Sənin sözlərini eşidək. Poeziya.
Birinci sözsüz ki təşəkkürümü bildirmək istəyirəm əziz qonaqlara, Əzə xanım sizə, sizin sözləriniz həqiqətən o bir şeir var idi, deyir, sənin qəlbində olan misralar mənim qəlbimdə qafiyyəsini tapır. Bax, eynən o sözlər idi. Bir şair üçün mən düşünürəm, xoşbəxtçilik bundadır ki, öz kitabını əlində saxlasın. Çünki bir növ onun övladıdır, onun yaratdığı gecələrlə vaxtını sərf edib yazdığı misralardır. Buna baxmayaraq, şair həmişə xəyallarda olur. Mən bunu həmişə vurğuluram. Sadə insanların görmədiyini, hiss etmədiyini hiss edir. Məhz ona görə də bu kitabın adı Мысличус, hisslərin düşüncələridir. Mən düşünürəm ki, şair şeiri yazanda nə beyni ilə, nə bir növ qəlbi ilə, o hisslərinin ruhu ilə pərvaz etdiyi anda yazır, əlsə getirir. Beyin yalnız onun üçündür ki, qafiyəni tutsun. Başqa da heç nə. Amma o hisslər ki, səndə sevgi yaradır, məxsusən də eşq, lirika mən düşünürəm ki, poeziyanın əsas sütunudur. Lirika yaradır səndə, sevgi yaradır səndə, orada beyin tamamilə sönür. Yalnız və yalnız ruhla hisslər bir araya girir və o bir arada elə bir şeylər yaratmaya çalışır ki, hisslərin istədiyi tam-tamına orada otursun, orada yazılsın, dəfn olunsun. Mən də bu yaradıcılığımı demək 16 yaşımdan başladım yazmağa. Təbii ki də ilahi vergidən bəzi anlar başlaydı ki, hamı çoxsa onu bilir, bəzi anlar başlaydı ki, ondan sonra mən həqiqətən poeziyaya, şeiriyyata vuruldum. Niyə vuruldum? Çünki şairin hiss etdiyini, şairin çatdırmaq istədiyini onu yalnız və yalnız ya şair başa düşəcək, ya da ki vərəqlə gələn. Başqa da heç nə. Bilirsiniz niyə? Çünki insanlar mənim üçün hətta yaxın olsun, ailəmiz olsun, nə də olsa da orada öz fikrin bildirəcək, sənə irad da ola bilər. Amma vərəq elə bir şeydir ki, qələm istədiyin yerdə başlayır və bitir yazma. Və vərəq isə heç vaxt sənin yazdığını silməyəcək. Ona görə də ən sadiq dost şairlər, ən sadiq dostu şübhəsiz ki, vərəqlə qələmdir. Əziz yaxınlarım, mən həqiqətən də ilhamlanıram ki, siz vaxtınızdan keçib bura gəldiniz. Çünki mənim üçün bu olduqca vacib bir məsələdir. Vacibliyin də özünüz bilirsiniz, sonra dərinliyə də getmir. Vacib bir məsələdir. Təbii ki, istəyərik ki, çox daha da böyük olsun, amma necə vtisnati da ne vidiya, əsas odur ki, kitabın üzü gün üzü gördü və bayaqları mən vurğuladım, bir şeir demişdim orada. İcazənizlə o şeiri bir dəfə də səsləndirərəm. Şeirdə ümumiyyətcə lirika ilə fəlsəfə qarışıqdır. Mən ümumiyyətcə fəlsəfədən çalışıram, bazı uzaq duram, çünki getdikcə adam batır. Şeirin adı Поэмика старик. Скажи-ка мне, старик, как жизнь ощутить? Пройти ли тупик и о нем забыть? Хочу творить, что донести, ведь чувство смысл носит, чтоб грехи за собой вести, те грехи, что не уносят. Но ради кого и чего ты не признал мирских границ, спросит пустой от того, что не познал любви на реснице. Кто слез не носил на ресницах, не платил за любовь с собой, тому не понять этой жертвы и цену дороги такой. Bu şehirde bir növ yaşlı adamı tecrübe edin Əzə xanım. Yaşlı adamın bir cavanla söhbət edəcək oldu. Ətraf nə qədər də desək ki, etmə, sevmə, sənə qarşı pis davranır, sənə qarşı ümumiyyətcə də, yəni, mən ümumiyyətcə düşünürəm ki, sevgi hər zaman əl çatmaz olmalıdır, eşq. Sevgini eşq, məhz onu verən ilahidir. Eşqə çatandan sonra, bunu da, mən deməmişim, bunu dahi şairlər Shakespeare'dən tutmuş, Füzuli'dən tutmuş, Nesimi'dən, hamısı bunu deyirlər.
Dünyavi eşq bir mərhələdir, keçsin ilahini dərk etməyə. Kimdir o sən o eşqi verən, kim idi sən o təbi verən, vəxməni, ilhamı verən kimdir? Burada da deyil, sevmədən səni istəmir. Və mən burada onun cavabında belə deyirəm ki, necə ki günahlar eləmişəm, istəyirəm ki o günahları öz ardınca aparam. Ki onlar mənə həsəd aparsınlar. Söz bu, yenə də fəlsəfəvi bir qaçışımdır. Bir çusta smıslımırsa, hisslər məna daşıyır, əzizlərim. Sözün əsr mənasında insanın hissi elə bir gücə malikdir ki, ümumiyyətcə sevgi hissi elə bir gücə malikdir ki, bütün qalan hisslərin qarşısında acizdir. Həmin o hisslər sevginin qarşısında. Həqiqətən belədir. İnsan hər bir şeyindən keçir. Hər bir varlığından, anından, dəqiqasından, ən gözəl parlaq işığından keçir ki, o sevgiyə çatsın. Amma vay ölümdən ki, gəl çatmam. Yenə də aşıqlər üçün bir məhdudiyyət yoxdur. Nə qədər də olsa, nə qədər də qarşında sənin divarlar, hasarlar olsa da sən yenə də istədiyinə çatacaqsan. Əgər sən sevirsənsə, sözsüz. Və mən sizin hamınıza arzuluyorum ki, mənim kimi də olmazsa, mənim kimi yox, heç kim arzulamır. Amma sevin, sevin və sevin. Çünki bilin ki, sevən insandır. Sevməyən isə çox güman adamdır. Şöbənin əməkdaşları, şöbə müdürü Sevinç xanıma, buyurun Sevinç xanım. El-Sacit'le tanışılığımız artık 18 yıl. Çünkü El-Sacit'i doğumdan tanıyırım. Yani bizim kolektif olarak bir şılta, bir decel uşaq kimi tanıyır. Simpalta bir söz, belə deyirdik. Onu nasıl getiriyoruz? Belə bir əhvalat tanışmaq istəyirdim El-Sacit haqqında. Bir gün Vəfa xanımın zəng gəlir məktəbdən, bir-iki ilin söhbəti olar. Və məktəbə dəvət edirlər Vəfa xanıma ki, Vəfa xanım sizin neçə vaxtı məktəbə dəvət edir. Amma siz gəlmirsiniz. El-Sacit daisi oldu gəlir. Yenə sən bakalısın. Yenə. Sən. Yenə da alqışlayan hamını. Bütün kolektiv Yena'nı qiyabı olarak tanıyır. El-Sacit'in daisi oldu kimi. Və məsələ bildi Vəfa xanım şokda ki, mənim heç nə qardaşım və bacım yoxdur. Yine El-Sacit'in çok yakın dostudur ki bunu bir daisi olduğu gibi məktəbdə təlqin edir. Baxıb da bizim El-Sacit. Bir iki ay olar ki El-Sacit gəlir bizim mərkəzə, müsabiqələrdə iştirak edir. Yəni 2 ay kitabla bağlı gəlirdi. Və onun mənə müraciətini gördürdü, bir Madonna. Koydu mənə. Almışlar, sevmişler, çok fark oldu. Gəzintilərdən, ölkələrdən, nə bilim, məhəbbətdən, sevgidən çox suallar verir. Dedim El-Sacit, bir də gördüm ki, nəsə yazdım mən üçün. Söz verib ki, bayıma yazacaq. Öyle. İnşallah. Və sənə arzuluyorum ki, növbəti kitabı doğma dilimizdə. Azərbaycan deşdir. Söz. Buyurun. Ben de seni tebrik edirəm. Bayaq dedim, uğurların bol olsun. Aklınız yox, axarınız olsun. Davamı gəlsin. İnşallah, güzel bir tanrı. Kenanı, senin tanrını uğurladı. El-Sacit'in daisi olarak tanıyır. El-Sacit'in daisi olarak tanıyır ve bizim merkezde bir növ bir El-Sacit'in kameliyası olarak da dağılacaq. El-Sacit, sen müstalın. Sen bu şeyləri, yəni o hissləri yaşayarsan da, amma mənə çox maraqlıdır. Sən o hissləri yaşayarkən, bəs bizim bu doğma həyatı necə görürsən?
Və o hisslərlə necə yaşayırsanız, dünyanı, həyatı necə görüb yaşayırsanız hisslər. Güzel hanım, teşekkür ederim sualınıza göre. Çok meraklı olduğunuz sualdı. Ben, siz şairin bu dünyadan var. Ben fiziki olarak bu dünyadayım. Fizik. Ruhen ise elə bir alemdir ki, onu məndən başqa, mən yəni sətirləri, bu misraları oxuyaraq tamamilə o aləmdir. O alem elə bir alemdir ki, onu şairlərdən başqa heç kəs anlaya bilməz, heç vaxt. Mən belə deyim ki, yazıçılar belə ora gələcək. Çünki şairin qəlbi ruhla bildir. Siz biri var qəlblə sevmək, biri var ruhla. Ruhla sevməyi bizə Füzuli öyrənir. Ruhla ki, o necə ilahini, hətta siz niyə mən bu dünyadan bir növ əlimi üzmüşəm deməyir, çünki biraz pis çıxar. Füzuli bir qəzəli var, deyir, orada iki misra var, çox gözəl misradır, o həmişə vurduram. Deyir, gəl deyilsə Füzuli ki, gözlərdə vəfa var, aldanma ki, şair sözü əlbəttə yalandır. Yəni, bir dünyada ki, göz vəfa vermirsən, amma sən o gözdən vəfa alırsan. Düşünün ki, mən müdəyirəm, cavab verebildim sizin sualınıza. Bəli, geniş cavab verdim. Çox sağ olun, mən başa düşdüm. Şəhman Hamidin digər əməkdaşlara söz verildi. Amma şöbə olaraq mən istəyərdim, İslamiyyətə ötürüm, əsacinin hər bir əlqiyyətini çəkən mamasına. Yəni, bu dilləri yaşamaq gürür verir, çox gürür verir. İnsan evlat hakkında burada söylenenler çok çekimli. Anlayasınız. Hem sevinçten heyecana inansız ve çok esir. Çok heyecanlı. Həmişə belə heyecanlardan Bəli. Biz burada bu mərkəzdə 18-17 ildən fəaliyyət göstərirəm. Burada bu vaxtdan işləyirəm. Bir çox şagirdlərini, müəllimlərini, müsabiqələrini, tədbirlərini keçmiş. Ancaq öz evladımın, ağlıma gəlməz ki, nə vaxtsa öz evladımın tədbir keçirənə burada heç ağlıma gəlməz. Hər yerə. Çünki yerə bir uşaq deyildi, mən ondan heç gözləməzdim. Və yaxud da müəllimlərinə deyirəm, 16 yaşından başladım bu şeir yazmağa. Mən heç fikir vermədim, dedim, uşaqdır da, yəni nəsə, harcasa götürürmü, ya bilim, şeir kitablarına baxırdı. Heç ağlıma gəlmədi. Ancaq bu 2 il ərzində gördüm, yox, onun şeirləri artıq şeir kimi yazır. Həqiqətən şeir kimi yazır. Özdə deyim ki, gecələr yazır. Saat 2-dən sonra, 4-ə qədər, 5-ə qədər. Yəni hamı yatandan sonra, ay bana dur yatmama, mən bu vaxt təbir yatmışım. Biz də belə şeirlərini atmışam, bilməyib o tərəfə. Bərəqə yazdım, nəsə misralarının arxası gəlsin, mən bilməmişim, atmışam o tərəfə. Bugün də oğlumla, mən həmişə Qarabalam deyirəm, Qarabalamla fəth edirəm. Uğurları bol olsun, yolu həmişə açıq olsun. Bundan sonra kitabları axarlı olsun, inşallah. Bir dənə arzum var ki, Allah'ın köməklə, inşallah yazılar kitabı üzü olsun, özü də oranı çox istəyir. İnşallah. Oranın üzü olsun və balanın səsi yüksəklərdən gəlsin. Hər bir ana evladda nə hazırlıysa, mən də evladımı onu arzulayıram. Bütün anaların evladımı onu arzulayıram. Bütün şagirdlərimi onu arzulayıram. Həmişə uğurları bol olsun. Onlar da mənim balalarımdır. İnansın, mən onları heç vaxt balalarından seçməmişəm. Uşaqlar özləri də bilirlər, valideynlər də bilirlər. Bugün mənim evladımın qonaqlarına dərin təşəkkür edirəm. Müəllimlərinə dərin təşəkkür edirəm. Əzizə xanım, sizə dərin təşəkkür edirəm. Xatira xanım, Natella xanım, ona ilk hərfi öyrədən insan, əməkdaşım, sizə təşəkkür edirəm. Dərin təşəkkür edirəm. Çox sağ olun, hamınıza minnətdarlığımı bildirirəm. Sağ olun. Mərkəzimizin əməkdaşı Vəfa xanım da özünə sözlərini demək istəyir. Buyurun.
sağ olun. Əsasını təbrik edirəm. Bu böyük uğurdur. Kiçik yaşlarında bu uğur qazanmaq. Yəni, çox böyük nailiyyətlər əldə etmək arzusu ilə sənə qarşıda böyük əsərlər, kitablar, yazmaq, yüksək yerlərdən səsin gəlməyini arzulayıram. Bəli, o sevgini də sənə arzulayıram. Qarşılıqlı sevgini sənin həyatda inşallah. Bir də mən bir şey vurgulamaq istəyirəm. Türkiyədə bir tədbir hazırlayırdıq. Əsasında orada iştirak eləməliydik. Və şiir bir salona dəymədi. Məhtiyar Ramazan'da çox gözəl bir şiirdir. Biz bu kompozisiyası bir başqa cür olmuşduq. Nə qədər ki, Əsasında bizim istədiyimiz tonda deyə bilmədik. Elə ki, buna bir şair kolu kurdu və orada Əsasında dedim ki, bəlkə belə bir şey deyəsə, sən oturub yazırsan bu şeiri özün. Bəxtiyar Vahabzadənin obrazına ki, və o dəqiqə bunda alındı. Alındı, bəli, dediyimiz gəlirdi ona. O dediyimiz gəlir, bəli, orada şairin var deyə ki, şairin yerinə özünü qoya bilir. Həqiqətən də bu belədir. Və mən hiss elədim ki, o istədiyi, yəni, necə deyim, istədiyi bir mövqeyə çatmaq üçün o lazım olan mühitə düşdə, o dəqiqə o uşaq yetişəcək olur. Və bunu Vəfa xanıma da bildirdim ki, uşağın istedadını qarşısını almaq olmaz, o istədiyini qoy edesin. Belə, bir daha təbrik edirəm. Teşekkür ederim. Mən deməli Kəmalə xanım mərkəzimizin direktoru Kəmalə xanım burada iştirak edə bilmir. Biz də öz növbəmizdən təşəkkür eləmək istəyirik. O hər zaman gənclərə dəstək olur. Bu gün də Sacidin kitabının təqdimatı üçün şərait yarattığına görə və ona dəstək olduğuna görə dəyərli direktorumuz Kəmalə xanım Abdullayevaya öz təşəkkürümüzü bildiririk. Bir də Əli Sacidə dostlarının kiminsə sualları varsa, ürək sözləri, sualları varsa, buyurun. Yaman darıxmışam payızdan ötürü. Dədəsiz ayrıldı. Yarıda qoydu. Dünyanın gözündə sazda qoydu. İsmini qarardı, zarda qoydu. Yaman darıxmışam payızdan ötürü. Qəzəl paltarları dolapda qaldı. Yarımsı hissəsi qabaqda qaldı. Soyun yeməyi qabaqda qaldı. Yaman darıxmışam payızdan ötürü. Bu güneş ömrünə baxıb ağlaram. Şemsiyə sevilib, saxıb ağlaram. Aləmi yandırıb, yaxıb ağlaram. Yaman darıxmışam payızdan ötürü. Kövrək xatirəsi gəzdiyim bağdır. Səssiz şəkilləri qəlbimə dağdır. Soyuq yağışları ruhuma yağdı. Yaman darıxmışam payızdan ötürü. Bir yaz yaşamadı açan ərgizi. Bitə sinəsində haça nərgizi. Əhvəfa ətrini səsən ərgizi. Yaman darıxmışam payızdan ötürü. Onsuz xəyallara qalan da mənəm. Qəmlər dəryasında qalan da mənəm. Arzusu, istəyi qalan da mənəm. Yaman darıxmışam payızdan ötürü. Yaman darıxmışam payızdan ötürü. Kömək oldum dosta yada. Qurban oldum, aldım qada. Bilirəm ki, bu dünyada öz ömrümü yaşamadım. Ürəyini bir şam etdim, yamanlığı edam etdim. Neçə ömürlərə yetdim, öz ömrümü yaşamadım. Duyğularımdı yaşadım, sonsuz ağrılar daşıdım.
neçə arzuda yaşadım, öz ömrümü yaşamadım. Gecə yandım, gündüz yandım, yanıma qədər elə andım, güneş ilə tən dayandım, öz ömrümü yaşamadım. Nə Tanrıyam, nə Allaham, nə qurunam, nə vallaham, nə vəzirəm, nə də şaham, öz ömrümü yaşamadım, öz ömrümü yaşamadım. Tanrım rəva bilib çağırdı qonaq. Dünyaya gəlməyim başıma qınaq. Bu ömür savaşdır, bu ömür sınaq. Dərdin təpəsindən aşıb gəlmişəm. Mən şeir deməyə qaçıb gəlmişəm. Qazanda solansam yarımsıq qalır. Süfrəm yığılmayıb, yer açıq qalır. Qabım yuyulmayıb, bulaşıq qalır. Ulduz tək göylərdə basıb gəlmişəm. Mən şeir deməyə qaçıb gəlmişəm. Bir üzü qaranlıq, biri xeyirdir. Başımdan ağlımı alıb çevirdi. Bu söz möcüzədir, bu söz sehirdir. Düşün axarına uçub gəlmişəm. Mən şeir deməyə qaçıb gəlmişəm. Ömrünü yaşaran rişədir, candır. Qanımda oynayan dəli soğuqandır. Məni özüm kimi duyan adamdır. İnanıb könlümü açıb gəlmişəm. Mən şeir deməyə qaçıb gəlmişəm. Ətəyi quzqulaq, yarpız nanəli. Sinəsi qəmindən dərdli, naləli. Gecəsi gündüzlü qəm şəlaləli. Bulaq tək qaynayıb, daşıb gəlmişəm. Mən şeir deməyə qaçıb gəlmişəm. Tanrım özü seçdi, qismət bəxt verdi. Sözümü deməyə özəl taxt verdi. Şeirimi yazmağa azca vaxt verdi. Tələsdim yollarda, çırışıb gəlmişəm. Mən şeir deməyə qaçıb gəlmişəm. Mən şeir deməyə qaçıb gəlmişəm. Mən sizi görməyə qaçıb gəlmişəm. Mən gözəl balamı, şair balamı görmək üçün gəlmişəm. Ona uzadı yol arzulamaya gəlmişəm. Və oradan da gözəl bir görüş oldu. Bir nəticə olaraq demək istəyirəm ki, müəllimlərimizin də, qonaqlarımızın da, valideyimizin də, nənəmiz də buraya eləsin, gözümüz aydın olsun, aynı. Mən də atama, anama və nənəmə çox bağlı bir insanam. Onların altları belə gələndə çox görlərəm. Çox sevmişəm onları. Hər birinizə təşəkkür edirəm, gəldiyinizə görə, dəyərli məktəblilər. Bax, sizin hər birinizin uğuru bizim uğurumuzdur, bizim sevincimizdir. Hər bir sahədə bax, belə olmağa çalışın. Hər birinizin uğurumuzdan qanatlanıb sevinə bilərik, uça bilərik. Bir şeir qoşa bilərik, bir şeir yaza bilərik sizə. Siz də bax belə, mənim bu gözəl qalam kimi, hər sahədə, hansı sahədə seçmişsinizsə vəzifənizi, arzunuzu, o sahədə mükəmməl olun. Sizə uğurlar arzulayıram, sizə can sağlığı arzulayıram. Məktəb bizim ilk beşiyimizdir. Məktəbi heç vaxt unutmaq olmaz. Mən sizin timsalınızda o 77-ci ildə buraxılış illərimi xatırladım. 68-ci ildə orta məktəbə getdiyim birinci sinif illərini xatırladım. Mən ilk müəllimimi xatırladım. Eşq olsun sizə. Bizə qələm elimizi tutub ana sözü yazdıran, ata sözü yazdıran, vətən sözü yazdıran. Düzdür, buna görə papriyor bu sözlər deyirlər. Ancaq doğrudan da bizə əlifbanı yazdıran o müəllimləri heç vaxt unutmaq olmur. O yüzden də bu məktəbdə, siz də, bu gözəl simalarınız da mənim üçün çox əzizsiniz. Doğma məktəb zənginin səsləndi son sədası. Gəldi keçdi gözümdən ilk uşaqlıq illərim, sinirdə kitab dolu bir məktəb çantası, anamın əlləri ilə qoxsanılan tellərim. Deyin, niyə tez etdi, necə yetişdi başa, o gözəl gəncliyimiz, qaynar, qızğın bəxtimiz, istərdim zəng səsiyle, ömrüm boy ata qoşa, düşər qədər məktəbdən, kəsilməyə səsiniz, səsiniz gəlsin həmçə. Həmçə, bax, belə günlərdə görüşək, uğurlar arzulayıram. Siz taleyyədirə, gözəl
Hayır bana. Adın mənası deyəsəydim, Əsasının adının mənası var. Mən onu öyrənmişəm ki, deməli, bu həm əqli cəhətdən, həm fiziki cəhətdən həyat yollarında o qazandığı biliklərlə ortaya qoyduğu nəticənin mənası əzdacid deməkdir. Bax, budur. Əzdacidin adının mənasında zəhmət var, yəni orada zəhmət var. Necə deyərlər, işgidarlıq var, yəni onun adının mənasında. Qarışqa kimi gələk, çalışasan ki, bax, belə bir şeylər qazanasan. Uğurlar arzulayıram. Təşəkkür edirəm sənə. Gəlsin, sənə vaxtını aldım. Olsa geçmedi. Güzel. Təşəkkür edirəm. Buyursun sən. Sonda xatirə şəkildə Hə, mikrofon. Əzizə xanımlar, onların hamısı Əzizəm, sizə təşəkkürümü bildirirəm. Siz həqiqətən də buraya öz gəlişinizlə yeni bir pillələrə addım atmağa səbəbkar olursunuz. Bir növ ilhamlandırırsınız. Sizin şeirləriniz o qədər mənə təsir elədi. Çox onu adam başa düşməyə bilər, amma onun metaforaları, onun incəlikləri, şairin ruhunun bəzəklərini mən həqiqətən də çox heyrətə gəldim ki, bu cümlə, mən bir çox qadın şair oxumuşam, amma mən istəyirəm ki, siz Azərbaycan dilində birinci adamsınız, siz şeirləriniz mən çox ürəyimə yatdı, valla. Sözün, o almışdıq, xahiş edirəm. Bu yaradıcılığında çox adam mənə dəstək olur, amma üçlük var məndə ki, o üçlüklər olmasaydı, əgər o 3 nəfər olmasaydı, mən bəlkə də heç vaxtı şeir deyilən bir mövzunun arxasına qaçmaz idi. Onların birincisi sözsüz ki, ilahidir ki, o istedadı, o vergili sənə verir. İkincisi də ki, bayaqları Reyhan mənim vuruladı ki, mənim nənəm olmuşdu. Nərgiz nənəm mənim elə bir anlarımda mənə dəstəkləyirdi. Fərdənlə də elədim. Ayrıca Fərdənlə biraz uzaqda olduğuna görə o fiziki qayğını göstərə bilmirdi. Amma Nərgiz nənəm mənim o yatmayan gecələrimi görəndə, o mənim stolun üstündə olan vərəqlərimi cızma qaralı görəndə ki, o vaxtı mən adicə qafiyə bilmirdim nədir, amma yazırdım. Çünki Shakespeare'in dediyi kimi, beyin o ürək sözləri vərəqi istəyir gətirmək. Nənəm hər zaman dəstəkləyirdi, hər zaman və əsas da dediyi o idi ki, əgər bir şeyə vurulursansa, onu heç vaxt bıraxma. Çünki sən onu bırak, sən onu vurulursan çünki özünü tapırsan onda. Həmin adam onu görməyə bilər, amma sən onu, özünü onda tapırsan. Mən ona hətta şeyi də yazmışdım, özümdən əl çəkib və vaxtımız azdır deyə oxuyamayacam. Ona görə də yəni, qısa kəsin. Ha? Yaxşı. Yenə mən o şeyi tapım. O dediyi sözlər, Rus o anında yazmamışam. Напрасно мужчина томил, как же себя я восхищал. Я многого себя лишил тем, что многое не замечал. О, как славно от себя отказался и тобою стать решил. Тогда довольно я улыбался, себя к удаче сроднил. Не признал любви границ, напротив судьбы я встал. И кто же мне из убийц перед зеркалом познал? Теперь во мне нет прежнего меня. Я жил тобой и стал тобой любя. Но не любила я себя, впрочем, как в боли это я. Bir tane soğuksan bir deyirəm ki, şehrin adı Better жизни мы чужие. Çok en sevdiğim şey. Перспективно. Я шел к тебе сквозь тьму сомнений, сквозь страхи, шрамы и года, и в каждом вдохе откровений твоя жила во мне
небеса. Я жил тобой, как живут болью, не исцеляясь, а любя. Ты стала мне судьбой и ролью, где я терял и находил себя. Пусть время развело по краю, пусть время нас развело по краю, пусть шепчет разум, отпусти, пусть шепчет разум, отпусти. Я душой все еще читаю твои несказанные прости. Мы чужие в этой жизни, в тени расстояний, разлученные болью несбывшихся знаний, но мы рядом, сквозь вечность разлук и страданий, во вселенной темных воспоминаний. Тебе еще раз слово, до взгляда, до намека, до тепла. Ты для меня была началом снова, а для себя меня не берегла. Я жил в тени твоих спокойных дней, как звук, потревоживший покой. Ты шла легко, не думая о мне, а я платил за это тишиной. Я был тебе как тень без очертаний, как тихий фон для радостных минут. Ты улыбалась, не давая знаков, а я уже тону, где не спасут. Ты не любила, мы с тобой не схожи. Твой свет не знал моей ночной цены. Ты шла своей легкой дорогой, где я был лишний тень тишины. Ты не была жестокой в этом горе. Ты просто не смотрела в мою боль. Но чуть светлее казалась наша история, тем неизбежно становилась кровь. Но скажи мне, в мире не вечно, но скажи мне, в мире не вечно, в ответе тонко, безупречно, не сияние ли наших глаз связывает вечно нас. Zəhmət olmasa, Əsacidin dostları, müəllimləri, bizim qonaqlarımızdır, əməkdaşlarımızdır, hamısı yaxınlaşdılar. Mən təşəkkür